sinoptiklər hava şəraitinin dəyişəcəyi ilə bağlı xəbərdarlıq edir. Sabah sentyabrın 6-sında Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənir. Gün ərzində bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyinin arabir güclənəcəyi gözlənir. Havanın temperaturu gecə 18-20 dərəcə isti, gündüz 23-26 dərəcə isti. Bakıda gecə 18-20 dərəcə isti, gündüz 23-25 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 763 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənir. Əsasən dağlıq və dağətəyi rayonlarda leysan xarakterli intensiv olacağı dolu düşəcəyi ehtimalı var. Qərb küləy bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 16-21 dərəcə isti, gündüz 25-29 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə isti, gündüz 9-14 dərəcə isti olacaq.